Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 18 iyun 2019-cu il tarixli sərəncamına əsasən cari il sentyabrın 1-dən minimum əmək haqqının 250 manata çatdırılması ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti işə götürənlərə müraciət edir. Big Az xəbər verir ki, Nazirlikdən Trendə verilən məlumata görə xidmət işə götürənləri nəzərinə çatdırır ki, sentyabr ayının 1-nə qədər əmək haqqı 250 manatdan aşağı məbləğdə olan işçilərin əmək haqqı qeyd edilən tarixdən 250 manata çatdırılmalıdır. İş yerlərində əmək haqqının minimum məbləği sentyabrın 1-dən 250 manatdan az ola bilməz. Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sisteminin əmək müqaviləsi bildirişi alt sistemi vasitəsilə bu sahədə vəziyyətə daim nəzarət olunur. Bağlanmış əmək müqavilələri eləcə də müqavilələrə dəyişiklik edilməsi və ya xitam verilməsi barədə bütün məlumatlar həmin alt sistemdə əhatə olunub. Bu alt sistem iş yerlərində bağlanmış əmək müqavilələri üzrə müəyyən edilmiş bütün əmək haqları üzrə məlumatları real vaxt rejimində görməyə imkan verir. 18 iyun 2019-cu il tarixli sərəncama əsasən minimum əmək haqqının məbləğinin artırılması ilə əlaqədar 19 pillədən ibarət vahid tarif cədvəli üzrə əmək haqları ödənilən işçilərin əmək haqlarından da işə götürənlər tərəfindən müvafiq artmalar edilməli, bununla bağlı müvafiq tədbirlər görünməlidir. Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 192.3-cü maddəsində işçiyə minimum əmək haqqından aşağı məbləğdə əmək haqqı verilməsinə görə vəzifəli şəxslərin 1000 manatdan 1500 manata dək məbləğdə cərimə edilməsi nəzərdə tutulur.